Hoş gördük değerli Azerbaycan'ın değerli insanları. Yine de onlar birincidir programı efirdedir ve bugün de elə değerli programın değerli de qonaqları olacak. İnciler qonağımızdı yine de. Bugünkü qonağımız həkim, travmatolog, ortoped Toğrul Rüstəmov suallarımızı cevaplayacak. Hoş gördük doktor. Sağ olun, hoş gördük. Siz artık bizim efirimizin hem de aparıcısı kimisiniz. Sağ olun. Hoş gördük, buyurun. Növbəti qonağımız da yeni bir sferadan, yeni bir sfera deyərkən, yəni biz adətən müğənniləri dəvət etmişik, şairləri dəvət edirik və sair və sair. Bugünkü qonağımız aktrisa Çimnaz xanım Sultanova qonağımızdır. Hoş gördük Çimnaz xanım. Thank you.
Teşekkür ederim. Teşekkür ederiz güzel ifaya göre Çimnaz Hanım. Hoş gördük bir daha her ikinizi, güzel konaklarımızı. Bir salamlayaq halkımızı. Çok sağ olun, var olun. Yeniden davetinize göre size teşekkür ederim. Size ve verilişinizin komandasına. Siz de bizim komandamızsınız artık. Ve bizim programın bu üniversiteye gelmesinde sizin de öz rolunuz var. Teşekkür ederiz buna göre de. Gimnaz Hanım. Her vaxtınız xeyir olsun mənim əzizlərim. Her vaxtınız xeyir olsun, hörmətli və əziz tamaşaçılarımız. Mən əminəm ki, bugünkü veriliş çox faydalı olacaq, çox güzel olacaq və bizim həkimlərimiz buradadırsa, deməli siz etibarlı əllərdəsiniz. Təbii ki, həkimlərimiz özləri, mən hər zaman deyirəm, ən böyük incəsənət insanı, bir incəsənətin özünə aid olan insanlardırsa, ikinci də bu sahəyə ən yaxın insanlar həkimlərdir. Çünki həkimlər üzəri də bir incəsənət yaradırlar, insanlar üzərində bir incəsənət yaradırlar. Ona görə, yəni biz bu proqramı da hazırlayanda, ona görə biz iki incəsənət insanını yanaşı oturduq, onlarla bir yerdə müzakirələr aparmaq qərarı gəlmişdik. Toru doktor. Bəli. Çox maraqlı bir həkimdir Toğrul doktor, həqiqətən. Yəni, mən ondan hər zaman söhbət edəndə bir özəl olaraq zövq alıram. Niyə? Çünki biz onu sual verməsə sakitcə durar, amma sual verəndə də yəni, çox savadla, çox pişəkarcasına suallarımızı cavablayır və maraqlı sözlər alırıq ondan. Zorla danışdırıb, amma maraqlı sözlər alırıq. Çox yəni, savadlı cavablar alırıq. Ona görə mənə çox suallar verilir nə ilə bağlı? Bax, biz xanımlar diktaban ayaqqabılar sevirik, Toru doktor. Bunun gələcəkdə bizim oynaqlarımıza hansısa bir problem ola bilərmi, məsələn, yaş artdıqca? Yaş artdıqca orada olan, belə deyək, topuq oynağında, diz oynağında hansısa deformasiya gətirib çıxarda bilər. Ümumiyyətlə, təbabətdə o ayaqqabılar hündür, yəni onlar... Yəni, rahatçılıq üçün və yaxud görünüş üçün də yaxşı gözəl ola bilər, amma ortopedik olmadığına görə onun ayaq yeriş funksiyasında çətinlik törətdiklərinə görə əlbəttə oynaqlarda hansısa gələcəkdə travmalar verəcək və onun qısa müddətdə sonra onun fəsadları üzə çıxa bilər. Yəni, siz tövsiyə edirsiniz ki, əgər xüsusi bir ziyafətə getmiriksə, xüsusi bir, yəni, məsələn, tədbirə getmiriksə, maksimum dərəcədə biz daha çox gündəlik rahat ayaqqabılardan rahat istifadə edirik. Rahat ortopedik ayaqqabılardan istifadə etmək daha yaxşı olur. Hətta bu ortopedik ayaqqabılardan istifadədə bir yaş məhdudiyyəti varmı, yoxsa elə mütləq bir ömür boyu ortopedikdən istifadə etmək daha məqsədlidir? Hal-hazırda indidən körpə uşaqlarda, yeni yetmələrdə, böyüklərdə ortopedik ayaqqabılardan daha çox istifadə olunur ki, hal-hazırda o geniş yayılmaqdadır. Bunlar istifadə olunur və heç bir problemlər də yaşanmır, heç bir fəsadlar da yaşanmır. Belə deyək, hansısa yaslı pəncəlikdə, hansısa əyri pəncəlikdə, yəni uşaqlarda çox rast gəlinir. Biz xüsusi ayaqqabılar sifariş verilir və onlar istifadə olunduqda onların geriyə qayıtmağı, yəni sağalmasına daha çox köməkliklər olur. Yəni ortopedik ayaqqabıların bu dəqiqə hal-hazırda geniş yayılır. Və o uşaqlarda, yaslı pəncəlikdə, bir çox xəstəliklərdə, aşağı ətraf xəstəliklərdə geniş sağalmağa köməkli edir. Ümumiyyətlə, travmatoloji problemlər insan orqanizmasında yaşla bağlı əmələ gələn... Əlbəttə, yaş artdıqca... Onlar bir-birinə əlaqəlidirmi? Mənə çox maraqlıdır. Yaş artdıqca, ümumiyyətlə, sümüklərdə qığırdıqların... sümük məsafələrinin daralması daha çox rast gəlinir. Hansı ki, siz görürsünüz ki, insan yaşlandıqca boyu qısalır. Yəni, boyun, bu da oradan elədir. Bəli, boyu qısalır. Yəni, o da bütün fəqərələrdə, oynaqlarda qığırdaqların, belə deyək, o məsafələrin daralması, oynaq yarıqlarının daralmasına gətirib çıxardır ki, o da getdikcə boyun qısalmasına gətirib çıxarır. Bunun qarşısını almaq olarmı ki, məsələn, mən istəmərəm, onsuz da boyum çox hündür deyil, mən istəmərəm ki, məsələn, yaşım artdıqca boyum biraz daha balacalaşsın. Bunun, məsələn, qarşısını nə nəsə bir şeylə almaq olarmı? Yox? Bu həyatın gedişi də olmaqdır. Biz istəməsək də, istəsək də. Mümkün olan bir şey deyil, amma yəni, idmanla məşğul olmaq, gimnastika ilə məşğul olmaq, fizioterapiya ilə vaxtı-vaxtında
Onlar olsa insan sağlam yaşayar. Yani yaşadığı ömrü sağlam yaşamaq hər bir insanın haqqıdır. Onlar da etmək olar. Gimnaz xan, bu sahədə sizin bəxtiniz gətirib, siz hündür boylusunuz maşallah, daha gözəl boyunuz var. Və yaş artdıqca siz nə qədər balacalaşsanız da gəlib bizə çatamayacaqsınız, yaxşıdır. Yəni sizdə o problem yoxdur. Son oynadığınız rol hansı olub Gimnaz xan? Rollarım çoxdur, amma daha da məni məşğur eləyən, məni xalqa tanıtıran bir obraz idi. O Vicdan Haqqı serial var idi. Məncə o serial çox insanlara uğur gətirdi. Və o ən belə parlaq rollardan biri idi. Orada oynadığım Larisa obrazı çox uğurlu obrazı idi və ona inanda belə möhür vurdum deyə. Həqiqətən möhür vurdum. Yəni hər aktrisanın, hər aktyorun həyatında təbii, məsələn, Rasim Balayevin həyatında çox bütün rolları gözəl bəli, olur. Bəli, bəli, amma bir Nəsimi ilə, ştamp olur. Nəsimi ilə bir gəlişi yəni artıq onun həyatının belə deyək, yaradıcılığını həll elədi. Yəni, hər aktrisanın, hər aktorunda bir ştamp vuracaq, peçəti var da. Yəni, bir, onu yaşadacaq bir rolu var ki, illər keçəcək, bəlkə 15, 20, 50, 100 rol oynayacaq, amma o rol hər zaman qalacaq. Bəli. Və çölə çıxanda sizə Larisa deyirlər heç? Bəli. Deyir. Bəli. Xoşunuz gəlir sizə Larisa deyəndə? Mən artıq öyrəşmişəm. Normal qəbul edirsiniz. Normal, əlbəttə ki. Tamaşaçı belə görüb. Belə sevib, belə qalır. Bəs yaxşı, Larisadan sonra başqa bir rol oynamaq çətin deyil, məsələn? Yox, çətin deyil. O obrazda sizi nə sevdirdi, məsələn, özünüzü? Sizcə cəmaata Larisa obrazında nəyə görə sizi, məsələn, bu obrazdan bəyəndilər çox? O sosial mövzu idi deyə. İndi yəqin ki, çoxlarında bu həyatdan götürülmüş bir hekayədir. Yəni ki, uydurma deyildi. Orada ən çox ona görə. Nəsə, fantastik bir şeylər yox idi. Yəni ki, rejissor işi də yaxşı idi. Əlbəttə ki, bütün vəbşi, hər bir proyektin gözəl nəticəsi almaq üçün gərək komanda peşəkar olmalıdır. Komanda, hər kəs öz yerində olmalıdır. Yəni ki, bu tenis oyunu deyil axı. Əgər bir futbolda hər kəs bir-birindən bağlıdır. Biri yaxşı oynamayanda, o birisilərin işində... Oynamaqdan da söhbət gedmir. Kadrın arxasında olan insanların da əziyyəti çox böyükdür. Misal üçün, bax, indi biz burada durmuşuq, görün nə qədər operatorlar var. Onların əlindədir indi bizi gözəl və arıq çəkmək. Həqiqətən. Onlar çəkməyin sirlərini elə bilirlər ki, başımızın yerinə ayağımızı çəkə bilərlər. İşıq eləyərlərsə, sən olacaqsan tam başqa. Yəni ki, bax, PTS-də oturan rejissorlar, kameranı şey eləyənlər, yəni ki, hansı momenti çəkmək. Sonra kino qutarandan sonra, çəkiliş bitəndən sonra səs rejissor. Onun da çox böyük rolu var. Montajor. Yəni ki, bütün komanda, eyni kadr arxasında duran komanda mükəmməl olmalıdır və yəni, biz buradan təşəkkür edirik. Haqqımızı halal eləyin. Operatorlar, PTS-də oturan rejissorlar, montajorlar, çox sağ olun. Bizi ulduz eləyən sizsiz. Biz ulduz ola bilərik Instagramda. Siz nə qədər xoş olur onlara. Mən bir neçə dəfə olub ki, burada onlar haqqında məsələn kimsə bir təşəkkür, bir kiçicik bir təşəkkür eləyir. Onların o üzündəki, yəni hər dəfə baxıram o çəkim ərəfəsində. O qədər onlara xoş olur hiss eləyirəm. Əlbəttə ki, yox, doğrudan da hər insan. Ona görə uşaqlar təşəkkür eləyirik sizin hamınıza. Yaxşı ki varsınız, yaxşı ki beləsiniz. Yaxşı ki, bizi gözəlləşdirib, gözəl göstərə bilirsiniz. Başqa cür də ola bilərdi. Əlbəttə ki, əlbəttə ki. Biraz da içinizdə paxıllıq hissi olsaydı, qısqançlıq olsaydı, qəsdən bizi daha pis göstərə bilərdiniz. Yox, ola bilməz. Peşəkarda, necə ki, həkimlərdə. Həkimlər Hipokrat klətvasını verirlər. Onun üçün önəmli deyil sənin qarşısında. Düşməndir, həkimdir. Onun vəzifə borcu odur ki, o insanı sağalsın. Dəxili yoxdur, lab düşmənin balası olsun, lab düşməni olsun. Tutucu samanədə bizim sahədə olsun. İndi biz bu həmin operatordan danışmaya da bilərik. Amma bu, bunun işidir. Gözəl notlarla reklamlara ayrılırıq. Reklamlar və ondan sonra yenə də efirin qarşısında oturun. Bizi izləyin təbii. Ortoped travmatoloq Toğrul Rüstəmov, Duru Sonsuzluq Ginekoloji Mərkəzinin uzman doktoru Emin Haqverdiyev və AFGEN Genetik Diagnoz Mərkəzinin təşkilatı dəstəyi ilə proqramımızı davam edirik.
Əgər siz sümük ağrılarından əziyyət çəkirsinizsə, onurğa problemlərindən, oynaq problemlərindən əziyyət çəkirsinizsə, onurğa əyrilikləri, onurğa yırtıqları və digər ortopedik travmatoloji problemləriniz varsa, bu zaman mütləq peşəkar ortoped travmatoloq yanına getməlisiniz və bu işin peşəkarı Toğrul Rüstəmov və sizə mütləq Toğrul Rüstəmovun yanına gedib müayinədən keçməyi və doğru düzgün müalicə etməyi tövsiyə edirik. Növbəti sponsorumuz uzman doktor ginekoloq Emin Haqverziyev. Dursonsuzluq ginekoloji mərkəzdə fəaliyyət göstərir və kifayət qədər işinin peşəkarı bir doktordur. Əgər sonsuzluqdan əziyyət çəkirsinizsə, uzun illərdir gəzmədiyiniz bir mərkəz bir yer qalmayıb və sizin probleminizi tapa bilməyiblərsə, mütləq olaraq doktor Emin Haqverziyevin yanına gedəcəksiniz və onun gözəl, peşəkar, sevimli kollektivinin müayinəsindən keçəcəksiniz və probleminizi mütləq orada çözəcəklər. Və eyni zamanda doktor Emin Haqverdiyev ginekoloji estetik problemlərin peşəkar həkimidir. Afgen Genetik Diagnoz Mərkəzi Azərbaycanda fəaliyyət göstərən ilk genetik mərkəzlərdən biri. Profesional kadrların, peşəkar həkimlərin, genetiklərin fəaliyyət göstərdiyi bir məkan. Bioloji təbabətin nəzdində yerləşir. Burada molekulyar sitogenetik mərkəzlər mövcuddur, şöbələr mövcuddur və sizdə əgər kardioloji, ginekoloji, travmatoloji və digər onkoloji genetik problemlər mövcuddursa, hətta mövcud deyilsə bunun mövcudluğunu aşkarlamaq üçün mütləq Afgen Genetik Diagnoz Mərkəzinə başvurun və onlarda olan sağlam genofond naminə başlanılmış hal-hazırda proyektdə siz də iştirak edin və bunların ödənişsiz müayinəsindən yararlanın. Davam edək proqramımıza. Toğrul doktor, aşağı, bax, mövzunu gətirir. Aşağı, belə deyək, ətrafların deformasiyaları. Yəni, deformasiya deyərkən nə ümumiyyətlə başa düşürük və bunun səbəbi nə ola bilər, nə tövsiyə edirsiniz, nə hansı müalicələrdən, müayinələrdən keçməlidirlər? Yəni, aşağı ətrafın deformasiyaları dedikdə tamaşaçılar bilsinlər ki, yəni, bunlar anadan gəlmə və qazanılma olur. Yəni, aşağı ətrafın, belə deyək, əyrilikləri. Onlar anadan gəlmə olur və qazanılma olur. Anadan gəlmə əyrilikləri 3 aylığından sonra müalicəsi başlanır və onun müalicəsi 3 aydan başlandıqda müəyyən bir yaşa qədər, yaş həddinə qədər onun müalicəsini cərrahi üsul olmadan, yəni, fizioterapiya ilə, ambulator müalicə ilə yerinə gətirmək olur. Amma bir yaş müddətindən sonra təbii ki, onun cərrahi müalicəyə ehtiyac olur. Yəni, istənilən yəni, bir yaş, iki yaş, üç yaş üstündən sonra istənilən bir anadan gəlmə və ya sonradan qazanılma deformasiyaları cərrahi əməliyyat üsulu ilə tam belə əvvəlki vəziyyətə gətirmək mümkündür, eləmi? Mənə bir maraqlıdır, doktor. Bax, çox maraqlı bir mövzuya toxundunuz burada. Məsələn, ola bilər də genetikada bayaq söylədiniz, anada əyrəyaxlılıq var və yaxud da ki, atada əyrəyaxlılıq var. Bu, o deməkdir ki, mütləq olmasa da, heç olmasa bir yarı faiz gələcəkdə bu uşaqlarda da əyrəyaxlılıq mövcud ola bilər. Bunu, məsələn, uşaq doğulan kimi artıq müəyyənləşdirmək mümkündürmü ki, məsələn, bu uşaq genetik olaraq bunda da əyrəyaxlılıq olacaq? Yox, onun dəxli olmayan bir şeydir. Amma yəni, uşaqları vaxtı-vaxtında D vitamini qəbul edərsə, kalsiyini vaxtı-vaxtında qəbul edərsə, onun qarşısı alına bilər. Və düzəltmək mümkündür bunu, bəli, həmin? Bəli, ümumiyyətlə, bütün aşağı ətraf deformasiyaların hal-hazırki dövrdə müalicəsi, yəni cərrahi müalicəsi var. İstənilən əyriliklər həm burada deformasiyanın qarşısı alınacaq, həm də boy məsələsi var. Hansı ki, o deformasiya olduqda bir neçə santimetr boy qısalır. Bu, bir neçə yaşdan sonra da olur, misal üçün 40, 50, 60 yaşı üstündə də olan deformasiyalar olur ki, biz hansı ki, onu tam cərrahi müalicəsini edib, həmən əyrilikləri, deformasiyanı aradan qaldırıb, qaməti normal görünüşünə gətirib çıxartmaq mümkündür. Tutaq ki, ata və ya ana balaca boyludur. Amma istəmirlər ki, uşaqları balaca boylu olsun. Bunu nəsə bir tövsiyə etmək olar mı bu insanlara? Yəni, istəmirlər yox. Yəni, onun... İstəmirlər. Yox, istəyir ki, boyu biraz daha hündür olsun. Təzədən bunu silər də. Hə, silər, problem yoxdur.
Yani onun genetik olan bir, yani ele bir boyu balaza ata ana var ki, onun evladı daha hündür boyludur. Bax, məsələ ondadır ki, məsələn bunun üçün uşaqlar xüsusi bir idman növlərindən istifadə etməyi falan, yani o genetikə aid olan bir şeydir. Yani məsələn biz bu yaxınlarda endokrinoloq qonağımız olmuşdu. O dedi ki, məsələn bizim özümüzün belə genimizdə balaca boyluq var idi və ona görə mən uşaqlarımı xüsusi endokrinoloq müayinəsi deyir, bu özü genetik problemli balaca boyluqdur, deyir, meyillikdir və uşaq endokrinoloquna apardım. Yəni bununla onun qarşısını almaq olar mı? Və yaxud da ki, məsələn, voleybola qoyurlar, basketbola qoyurlar uşaqlarını idman növünə. Endokrinoloji müayinələrdən sonra onun bütün hormonlar yoxlanılır. Yəni o endokrinoloji bir problemlərdir. Onda müalicəsi olur. Yəni əgər valideynlər elə bir problemlə rastlaşarsa, mütləq uşaq endokrinoloqa müraciət etmələri məsləhətdir. Yəni travmatoloqa gəlib sonra mı endokrinoloqa getsinlər, yoxsa bir əsas endokrinoloqdur. Əgər onu, bəli, onu düzəldirlərsə, yəni endokrinoloji problemlərdən qaynaqlandığı üçün, yəni ora müraciət edəcəklər. Onlar da tövsiyə edərlərsə travmatoloq yanına da, yəni gələcəklər. Çimnaz xanım, rollarınız rəngarəngdir. Müsbət və mənfi rollar oynamısınız, eləmi? Hansı rol oynamaq daha xoşdur? Təbii ki, müsbət rolu. Bəs mənfi rolu oynayanda o rolu necə sevirsiniz? Rolun yaxşısı, pisi yoxdur. Aktorun əsas funksiyası ondan ibarətdir ki, sənə etibar elədiyi obrazı gözəl oynamaqdır. Rol pis ya yaxşı olmur. Onu... Yəni mənfi rol varsa mütləq nifrəti yaratmağı bacarmaq lazımdır, eləmi? İnanırsınız, elə mənfi aktorlar, mənfi obrazı yaradan oynayan aktorları var ki, o günə baxırsan və mənfi personaja daha da çox balet edirsən də. Çünki rolu qədər gözəl yaradılar ki, məsələn, Rəhmətli Məlik Dadaşov erməni obrazını necə gözəl yaratmışdısa, özü deyirdi, küçə ilə gedəndə hamı mənə. Yəni, bəli, yəni ki, rolun pisi yaxşı olmur. Onun peşəkarcasına oynamalısan. Məsələn. Yəni, belə deyək, mənfi rol oynayanda onun aurasından çıxa bilirsiniz roldan sonra? Yox, ümumiyyətlə kamera bağlayanda sən o obrazdan çıxırsan. Yəni ki, o bir işdir, peşədir. Yəni, onu bacarırsınız oradan çıxmağa. Təbii çıxmağa. Ki, bu mənim işimdir. Nə gözəl. Yəni, həqiqətən bəzən biz xarici seriala bir dəfə izləyirdim. Uzun müddət oynadı. Ondan sonra aktor bir gün dedi ki, mən artıq psixoloji özümdə pozğunluq hiss eləyirəm, dedi. Çünki küçə ilə gedəndə dedektiv əsəri idi, dedektiv bir rol idi. Dedi ki, mən küçə ilə gedəndə elə bilirəm ki, mənim üstümə gəlirlər artıq. Yəni, obrazdan deyir, çıxa bilmirəm. Yəni, bunu çıxa bilmək həqiqətən özdə bir peşəkarlıqdır. Uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür edirəm. Doktor. Bəm. Onurğa əyriliklikləri. Yəni, mənim ən çox yaralı yerimdir. Mən düşünürəm ki, məsələn, məktəblərdə deyirsiniz, məsələn, bir dəfə bir sualı mən sizə vermişdim, deyirdiniz, hər bir məktəbdə həkim var və ya tibb bacısı var ki, bunu araşdırır, aşkarlayır ki, uşaqlarda onurğa əyriliyi varmı? Aşkarlamırsa və bu uşaqlar, yəni, səbəb, məsələn, mənə də maraqlıdır, bir halda ki, məktəblərdə doğrudan da həkimlər var, tibb bacıları var, niyə aşkarlanmır zamanında ki, bu uşaqlarda onurğa əyriliyi mövcuddur? Bilirsiniz, hər bir məktəbdə məktəb həkimi bir var, bunlar onları araşdırırlar. Onlar yönəldirlər, amma hansısa valideynlərin də ola bilsin ki, orada belə deyək, səhlənkarlığı, boşluğu olur ki, onlar onu uşağı həkimə gətirmək istəmirlər. Yəni, bilirsiniz, ətraflarda elə bir ailələr var ki, bəzən mən deyirəm, elə valideynlər var ki, uşağını həkimə gətirmək ümumiyyətlə onların beynində olmur. Ya türkə çarə ilə, ya bir başqa bir tibbə aid olmayan bir peşələrlə, vasitələrlə müalicə etmək. Ona görə də bəzi onların əziyyətini uşaqlar çəkir. Hətta uşaqlar bəzən qışdır, qar yağır, tutaq ki, ayaq sürüşür və s. sınıqlar, çıxıqlar olur. Heç təcrübənizdə olubdur ki, sınıqçı aparıblar uşağı və ya da insanı? Çox, bu gündə var. Bu günlərimdə elə bir moment olur ki, xəstə gəlir, izah edirsən, müalicə edirsən, ya bəzi şeylər başlarsan, axırda çıxanda deyir ki, həkim, mən buradan çıxanda sınıqçıya gedimmi?
Onu birbaşa sizin özünüzə sorun. Deyirlər, yəni onlar da olur. Yəni gedim mi? Yəni, heç demirsiniz, gedin. Yox, mən heç demirəm. Qoy gedir, getsin. Amma cəfasını özü çəkəcək. Yəni bu şey hələ də var. Yəni baxmayaraq ki, müasir devirdə yaşayırıq. Amma ən azı bir getsə nəticəsini izah edirsinizmi? Sonra nə ola bilər? Bilirsiniz, o nə qədər desək də, yəni o əgər o qarşısını alırıq, əlbəttə qoymuruq, marifləndiririk. Çox olub ki, mən təkrar edirəm ki, yəni o hansı ki, o Türkə çarə ilə məşğul olan sınıqçının səhv müalicə, dırnaqarası müalicə üsulundan hansısa bir ətrafın itirilməsi gəlib bizə çıxıb, çox bu yaxın vaxtlarda. Rayonların birindən. Yəni, ətraf deyərkən qolunuz, ayağınız və s. Yəni, gələcəkdə yəni, bunların itirilməsində gətirib çıxardıb. Yəni, valideyn öz uşağının sanki gözün, düşməni bəli, kimi davranır. Düşməni kimi. Uşağının qolu itirildi, amputasiya getdi. Yəni, ona görə də buradan tamaşaçılara, valideynlərə mən deyirəm ki, yəni, bu Türkiyə çarə müalicə üsullarından tamamilə çəkinsinlər və uzaq olsunlar. Türkiyə çarələri tək adi insanlar deyil, həkimlər də oxuyur. Ehtiyac olsa onlar özləri istifadə edəcəklər, deyil mi? Məsələn, hansısa bir bitki müalicəsi və s. Bəzən olur, biz özümüz də tövsiyə edirik. Məsələn, filan çayı iç, filan, məsələn, belə deyək, qarışıqlardan daha çox istifadə elə. Amma həkim tövsiyə edir lazım olan yerində və təhsili olmayan bir insanın sizin sümüyünüzü bərpa eləməsi, əziz tamaşaçılar, getməyin. Yəni, mən özüm dəfələrlə müşahidə eləmişəm, Toğrul doktora da təsadüfi vermirəm bu sualı. Yəni, görmüşəm ki, sümük əyri bitib və ondan sonra hətta cərrah əməliyyatı da onun o qədər ağır bir əməliyyatı olur ki, heç insan özü də qorxur, həkim özü də çox həvəsli olmur o əməliyyatı eləməyə, çünki yəni bilir ki, nəticəsi düzəlməyə də bilər. Düzələndə daha uzun müddət sağalma prosesi ola bilər. Ən yaxşısı zamanda gedib doğru düzgün yerə müraciət eləməkdir. Hal-hazırda bir şey deyim, yay fəsili ilə bağlı yayıcı yeni başladı. Regionlara, ətraflara, yəni Bakıdan ətraflara millət cəmaət gedir, istirahət üçün. İstirahət yerlərinə gedirlər daha çox. Yəni, travmaların çoxu ən çox bu vaxtlarda olur. Çünki yol nəqliyyat hadisələridir, istirahət momenti, uşaqların, biz uşaqların travmaları qışa nisbətən 2-3 dəfə yayda çox olur. Çünki məktəb olmur ağaca və yaxud hündürlüklərə. Ona görə də yenə deyirəm, belə bir hadisə olduqda birbaşa həkimə müraciət etsinlər. Yəni, kətdə hansısa bir sınıqçıya, gedib sonra gəlib sizin yəni, işinizi biraz daha çətinləşdirməsin. Olmasa daha yaxşı olar. Cimnəz xanım, mahnı oxumağa. Yəni, əvvəllərdən oxuyurdunuz, bilirdiniz ki, məsələn, səsiniz var, musiqi oxuyursunuz, yoxsa sonra birdən birə kimsə dedi ki, yox, yaxşı səsin var. Yox, əvvəldən elə oxuyurdum, həm də musiqi təhsilim var. Musiqi təhsiliniz də var. Fortepiano üzrə, bəli. Fortepiano çox gözəl, yəni, özünüz indi ifa edirsiniz fortepiano. Hərdən bir. Gözəl musiqi alətidir fortepiano, həqiqətən. Təşəkkür təhsil almışsınız onunla bağlı, bəli, değil mi? Bəs nə əcəb musiqinin yox, sırf aktrisalığın arxasınca getdiniz? Yox, sadəcə olaraq kütlə məni aktrisi kimi tanıdı. Amma mən həmişə oxuyan idim, musiqiçi idim. Siz daha çox deməli musiqiçilikdən başlamışsınız, sadəcə rollarınıza görə artıq, yəni... Ola bilər. Yəqin ki. Yəni, görün aktrisalığı necə gözəl bacarmışsınız ki. Sağ olun, çox. İnsanlar sizi, əsas peşənizi qoyub da gediblər aktrisalığınızı, yəni... Amma əslində hər bir yerdə, istəyir Türkiyədə, istəyir Amerikada, istəyir Rusiyada, hər bir aktor oynamağı da bacarmalıdır, oxumağı da bacarmalıdır. Bizə dərs deyəndə də səhnə hərəkəti də var, həm danışıq qabiliyyəti də var. Yəni ki, universal aktor hər bir şeyi bacarmalıdır. Hər aktorun səsi olmur, bu da etiraf eləyək. Məsələn, amma anlayışı olmalıdır da, heç olmasa. Doğru, yəni ki, bu, doğru. Bunu incəsənətdə oxuyanda bizə dərs deyirlər. Yəni, öyrədirlər. Təhsiliniz ola bilər, yaxşı, amma hər kəsdə də səs olmur. Səs, məsələn, varsa nə xoş. Yəni, aktrisaya nə daha gözəl. Sağ olun. Musiqi təhsili də varsa daha gözəl. Yəni, çox gözəl. Nə gözləyirik? Qarşıda nələr gözləyir? Nə planlarınız qarşıda, var? Qarşıda yaydır. Dincəlirik. Vitamin D alırıq. Günəş vannaları qəbul edirik. Dənizdə çimirik. Və əylənirik.
söhbətimizə davam edəcəyik. İndi reklam zamanıdır. Reklamlardan sonra yenə də efirə bağlanacağıq. Mütləq bizi izləyin. Ortoped travmatoloq Toğrul Rüstəmov, Afgen Genetik Diagnoz Mərkəzi və uzman Dr. Emin Haqverdiyevin təşkilatı dəstəyi ilə proqramımıza davam edirik. Davam edək, doktorum. Mən istəyirəm, yəni hal-hazırda bu günlərim ölkəmizin bütün yerlərində bütün müayinə metodları, diagnostik mərkəzlər yüksək səviyyədə təsis olunub. Dövlət tərəfindən? Dövlət tərəfindən tam təsisatı var. Mən bütün tamaşaçılara demək istəyirəm ki, onurğa ilə bağlı, yəni öz sahəmlə bağlı hansısa bir problemlər olursa mütləq tibb müəssisəsinə müraciət etsinlər və qısa müddətdə onun diaqnozu qoyulacaq və hansısa bir çətinlik olarsa aşağıda qeyd olunan nömrələrdən istifadə mənim nömrəmdir. Nə lazım olsa hər bir vətəndaşa xidmət etmək bizim borcumuzdur. Yəni hansısa bir vətəndaş çəkinmədən, bir narahatçılıq çəkinmədən hansısa bir problemsiz bir şəkildə müraciət edib tam rahatçılıqla müayinələr olub və öz sağlamlığına qovuşa bilər. Yəni bizdə tam hər bir şey təmənnasız, problemsiz gəlsinlər, tam müalicələrini alsınlar. Heç bir problem də yoxdur. Çox sağ olun, Toğrul doktor. Yəni həqiqətən bu çox yəni bu bizim üçün də çox vacib idi. Bax sizin burdakı çağırışınız, yəni müraciətiniz insanlara. İnsanlar bəzən qorxurlar getməyə. Məsələn, bu efirdə mən dəfələrlə demişəm, bizim insanlarda bir xarakter var. Cimnaz xanım, yəqin siz də rastlaşmısınız. Həkimə getmirəm, niyə getmirəm? Qorxuram. Niyə qorxursan? Siz elə bilirsiniz, cəmaət düşünür ki, pulludur, ona görə qorxmur. Hamı bilir ki, bu dəqiqə yəni dövlət hər bir şərait yaradıb. İnsanlar qorxurlar ki, vəziyyəti sanki ağır olar. Buna hansısa bir pis xəstəlik deyərlər və ondan sonra qalarlar belə pis vəziyyətdə. Sanki evdə oturub daha yaxşı olacaqmış kimi. Yəni, məsələn, oynaq problemləri var insanların. Oynaq problemini ağırlaşdırıb sonra gedirlər həkimə. Daha bunlar yeriyə bilməyəndə, sürünən vəziyyətdə gedirlər travmatoloqa ki, indi mənim müalicəyə zəhmət olmasa. Həkim də buna, sən artıq cərrahə əməliyyat olunmalısan deyəndə də xətirlərinə də. Niyə? Və sual verirlər, doktor, ay doktor, elə-belə müalicə edə bilmirsiniz? Doktor, elə-belə müalicə edə bilmirsiniz? Xəstəlik başlandıqda hər gün xəstənin əleyhinə işləyir. Yəni, vaxtı-vaxtında, vaxtı-vaxtında müayinə olunub, müalicəyə başlanılsa, hansısa bir cərrahə əməliyyata gətirib çıxartmaq olmaz. Yəni, bu əhalinin özü bilməlidir, diqqətli olmalıdır, öz sağlamlığın keşiyində durmalıdırlar. Sağlam həyat yaşamaq hər bir vətəndaşın borcudur. Çox sağ olun siz də Tərənə xanım ki, bax belə bir gözəl bir verilişi yaratmışsınız ki, biz də cəmaata, əhaliyə öz tövsiyəmizi verə bilirik. Yəni doktor, belə deyək də, əslində cərrahi əməliyyat diaqnozunu özləri hazırlayıb gətirirlər xəstələr, düzdürmü? Yəni gecikmiş bir halda artıq oraya yerimək mümkün deyil. Artıq hərəkət funksiyası tam dayandıqdan sonra biz həkimlərin də artıq cərrahi əməliyyatdan başqa çıxış yolumuz olmadığına görə biz həmən doktor, sevirsiniz ümumiyyətlə cərrahi əməliyyat eləməyi? Cərrahi əməliyyatı yoxsa sevirik. Yoxsa əslində müalicə eləməyi daha çox istəyərsiniz xəstələri? O bizim peşəmizdir. Yəni cərrahi əməliyyat ya müalicə. O hər ikisi bizim peşəmizdir. Könül istəyərdi ki, müalicə olsun. Əlbəttə, heç bir istəməzdim ki, bir vətəndaşın hansısa çarpayı günü çox olsun, yəni yataq rejimində olsun, hansısa bir cərrahi əməliyyatı olsun. Əlbəttə, onu heç kəs istəmir. Amma qaçılmaz olduqda biz də artıq onu icra etməyə məcburuq. Yeri gəlmişkən, yəni çarpayı gününün az olması, müasir metodikaların üstünlükləri, yəni ən bu günlərim, yəni xəstənin tez yaxşılaşması, onun tez çarpayıdan yeriməsi və yaxud tez öz normal həyatına qoşması deməkdir. Müasir metodikada bu günlərim travmatoloji əməliyyatların demək olar ki, 80%-ndən çox hal-hazırda icra olunan əməliyyatların bir gün sonrası öz normal həyatına qayıtması olur. Yəni mümkündür hətta. Yeriməsi mümkün olur. Yəni aşağı ətrafdırsa, yuxarı ətrafdadırsa cipsdən azad olunur və yaxud öz normal həyatına, öz məsəl üçün öz yeməyini, öz çayını, öz öz-özünə xidmət etməyi rahatçılıqla edə bilir. Yəni, müasir travmatoloji əməliyyatların vətəndaşa, əhaliyə xidməti budur.
Yani bu günlerim şükürler olsun ki Azerbaycan'da hem diagnostik hem klinikalarımız hem her bir şey bu ameliyatları etmeye bize imkan verir. Ve siz bu müasir ameliyatları edirsiniz, elə mi? Bunların hamısı olunur, hamısı icra olunur. Yani her bir istənilən əməliyyatsız, istər əməliyyatla bütün xidmətlər edirik və yüksək nəticədə alırıq. Kimnəs xanım, ən yaxşı tərəf müqabiliniz, ən sevdiyiniz tərəf müqabiliniz kim olub indiyənə qədər? Çətin sualdır. Kimin adını çəkərsiniz, o birisinin xətirinə dəyər. Amma məsələn, sizə daha çox kimdən rahat olub? Mən demirəm ki, o birilərlə daha pis olubdur. Mən xoşlayıram ki, çəkiliş məkanında hamı profesional olsun, hamı peşəkar olsun. İncəsənə, amma təcrübəsiz insanlar da gəlir, məsələn. Təəssüflər olsun. Çox təəssüflər olsun. Amma siz də vaxtilə hansısa bir gələndə efirə ilk dəfə, məsələn, təcrübəsiz olmuşsunuz. Xeyr, olmamış. İlk rol deyilən bir şey var da. Əlbəttə ki, sən oxumusan axı, incəsənətdə oxumusan axı. Yox, peşəkarlıq indi mən yəni o baxımdan deyirəm. Yox, mən immin təcrübə... onu demək istəyirəm ki, incəsənəti bitirən tələbələr, incəsənəti bitirən kadrlar daha da peşəkar olurlar və onlarla oynamaq, bir səhnəni bölüşmək daha da rahatdır. Yəni peşəkarlıq təcrübə demək deyil demək istəyirsiniz. Təcrübə başqa bir şeydir. Aslında azı, azı. Sən cərrah ola bilərsən anatomiyanı bilməyəndə. Yox. Amma ona insan görə... bir ilk əməliyyatınla, bir 5 il sonraki əməliyyatında fərq olur da, elə deyil. Heç mi fərq olmayıbdır ilk həkimliyə başladığınız dövrdən indiyənə qədər doktor? Bilirsiniz, ola bilər ki, ola bilər ki, hansısa bir cərrah əməliyyatda səhv ola bilməz. Əlbəttə ki. Səhvdən danışmırıq. Hər bir həkimin öz balaca qəbirsalığı var. 5 il öncə etdiyiniz əməliyyatla bugün etdiyiniz əməliyyatda bir fərq yoxdur mu? Yox. Yox, əlbəttə ki. Daha nə həkimdir ki? Həkim səhv eləyə bilməz. Səhv eləsə ki, ucə xəstəsi, pasiyenti olur qəbirsalıqda. Ona görə də hər bir işdə məsuliyyət lazımdır, məsuliyyətlə yanaşmaq. Təbii ki, səhv olmaması tövsiyə olunur. İnşallah, yəni həkimlərimizə Allah zihin açıqlığı versin. Aktrisalarımız, aktyorlarımız da eynən. Onlar da bir səhv eləyəndə artıq göz önündə olurlar və bəs eləyir ki, artıq onların karyeralarında bir balaca səhvi, yəni karyeralarını mən xatırlayıram. İndiki vaxtda Təranə xanım, nə qədər səhvlər çox olsa, o qədər də populyarlaşırsa. Niyə görə? Çünki indi biz təəssüflər olsun, frik zamanında yaşayırıq. Friklar daha önəmlidir. İncəsənət qalır qırağda. Ona görə də yəni ki, aktorlar aktivam ki, ümumiyyətlə bu insanlar səhv eləyə bilər. Amma həkimlər səhv eləyə bilməzdir. Yəni ki, onların məsuliyyəti daha da üstündür. Doktor, görürsünüz insanlar necə düşünür. Sağ olun, çox sağ olun. Həkimlər deyir ki, səhv eləmək olmaz. Əlbəttə ki. Yəni, inşallah Allah Teala bizim hər zaman yolumuzu açıq eləsin. Həkimlərimizə yenidən zihin açıqlığı versin və profesional, peşəkar həkimlərimiz çox olsun ki, onlar da səhvlərdən uzaq olsunlar. Səhvsiz Allahdır. Yəni, bir saatımız necə keçdi, biz heç hiss eləmədik, maraqlı qonaqlar idi qonaqlarımız. Yaxşı ki, gəldiniz. Çox son olaraq fikirlərinizi alaq. Buyurun. Fikirlərimiz, yenə dediyim kimi, əhalidən sağlamlıq keçində durmaq, vaxtı-vaxtında həkim müraciət etməkdir. Başqa heç nə. Kimnəs xanım siz? Əzizlərim, yay gəlir. Yay gəlir, özünüzü qoruyun. Günəşdən, düzdür, günəşdən biz vitamin D alırıq, amma unutmayın ki, günəşdən qoruyucu kremlərdən istifadə eləmək lazımdır. Çoxlu-çoxlu meyvə yiyin, çoxlu-çoxlu su için. Və istirahat edin. Və istirahat edin. Qəşəng ki, istirahat edin. Və istirahat edərkən onlar birincidir proqramını izləməyi unutmayın. Çünki siz bizim proqramla həm əylənəcəksiniz, həm də maariflənəcəksiniz. Və bunun son olaraq mən bir təşəkkürüm var. Makyajıma görə və saç düzümümə görə Xalqlar Dostluğu metro stansiyasının yaxınlığında Air Beauty salonunda çox profesional bir salondur və profesional əməkdaşları var. Çox səliqəlidir içəri girəndə öncə, keyfiyyətlidir və mütləq daxil olacaqsınız. Gülə xanımın mütləq onun yəni bir makyajını siz də bir dəfə gedin, yoxlayın. Özünüzdə çox bəyənəcəksiniz məncə. Həm saç düzümü, həm də makyaj.
Mütləq yaxınlaşın. Air Beauty biz də təşəkkür edirik ona bu gözəl saç düzümünə və makyaja görə. Və efirimizi biz gözəl bir musiqi ilə mütləq bitirək. Eləmi Çimnaz xanım? Görüşürük. Thank you.